Prezident İlham Əliyev Azərbaycan Respublikasının Təhlükəsizlik Şurasının tərkibində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikası Prezidenti sərəncam imzalayıb. Big Az xəbər verir ki, Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 11 iyul tarixli 779 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının Təhlükəsizlik Şurasının tərkibinə Azərbaycan Respublikasının Daxili İşlər Naziri sözlərindən sonra Ramiz Ənvəroğlu Mehdiyev sözləri əlavə edilib.